Üçüncü günün duası. Bismillahirrahmanirrahim. Allahumma arzukni fihi dahna ve zambi ve ba'idni fihi min es-sifahati ve tamvi وَاجْعَلْ لِي نَسِيبًا مِنْ كُلِّ خَيْرٍ تُنْزِلُ فِيهِ بِجُودِكَ يَا أَجْوَدَ الْأَجْوَدِينَ Ey mənim Allahım! Bugün mənə yaxşı düşünmək və ayıq fikir ver. Məni ağılsız və səfeh işlərdən uzaq et. Bugün öz səxavətinlə nazil etdiyin hər bir xeyirdən mənə pay ayır. Ey səxavətlilərin səxavətlisi!